Onların Azərbaycana qaytarılmasından sonra təbii ki ölkənin aidiyyəti strukturları ilk növbədə əsirlərimizin hansı şəraitdə Ermənistan ərazisinə keçməsi ilə bağlı geniş miqyaslı araşdırmalar aparacaq. Bunu Yeni Sabah Azı açıqlamasında hərbi ekspert Ədalət Verdiyev söyləyib. O bugün Azərbaycan-Ermənistan sərhədində Qazaxı Civan 2 Azərbaycanlı hərbi əsir və 32 erməni məhbusun mübadiləsini şərh edib. Xatırladaq ki, Hüseyn Axundov və Akşin Bəbirov bu ilin aprel ayında Azərbaycan-Ermənistan sərhədinin Şahbuz rayonu istiqamətində əlverişsiz hava şəraitində Ermənistan ərazisinə keçiblər. Onların Azərbaycana qaytarılmasından sonra hərbi xidmətə davam edib getməyəcəyi ilə bağlı fərqli ehtimallar var. Ədalət Verdiyev bununla bağlı bildirib, əsirlərimizin Azərbaycana qaytarılmasından sonra təbii ki ölkənin aidiyyəti strukturları ilk növbədə onların hansı şəraitdə Ermənistana keçməsi ilə bağlı geniş miqyaslı araşdırmalar aparacaq. Araşdırmaların nəticəsinə əsasən Hüseyn Axundov və Akşin Bəbirovun hərbi xidməti ilə bağlı qərar veriləcək. Böyük ehtimalla onların hərbi xidmət müddəti başa çatmadığı üçün hərbi hərbçilərin yenidən ordu sıralarına qaytarılması gözlənilir.